yəqin yadıma düşər. İl 2012, yanvar ayı və o gün. Yəni 11-i. O baxışları, gözləri heç vaxt yaddan çıxarmamışam. Yəqin ki, sən də unutmamışsan. Axı biz idik, biz olmuşduq. Mən o gözlərdə etmişdim. Sən mənə qonaq, mənsə sakin olmuşdum. Neyse, çox uzatmayayım. Əgər insanlıqsa, səhvlər qaçılmazdı. Həm mənim etdiklərim, həm də sənin. O gündən tək sənə məxsus oldum. Çünki sən məni tamamlamışdın. Elə bunun cavabı olaraq Allah qarşılığında sənin kimi gözəl iki mələk, iki qız övladı verdi bizə. Ac olduq, tox olduq, amma biz olduq. Bir saray qurduq. O saray aclıqda gördü, toxluqda. Sən ondan mənə əmanət verilmişsən. Mən heç vaxt əmanətə nankor olmamışam. Çünki hədiyəni verən həm çox dəyərlidir, həm də əmanətini qorumaq üçün məni seçmişdi. Əgər xəyanətkar olsaydım, ilk ona qarşı olmuş olardım. Biz insanıq, ətrafa qarşı həssasıq. Bunu bilə-bilə digər insanlara aldanırıq. Sözlərinə, bizə yön vermələrinə. Onlar uzaqlarımızda olur, yaxınlarımızda. Gəl qıraq bu tilsimləri, kim olursa olsun. Yenidən biz olaq. Axı bizim iki qoruyucu mələyimiz var. Bunlar bəlkə də sondur. Amma gəl sən bu hekayənin sonunu yazma. Mənə əmanətimə qarşı xəyanətkar etmə. Çünki mən o deyiləm. Gəl kitablarda yazılıb dillərdə əzbər olacaq böyük bir roman olaq. Ki, bu sevgi tək bizi yox, dünyanı öz ovucuna alsın. Qoy tamaşalar oynansın bu sevgidən. Əgər sən olmasan, bu roman mənlə yarımçıq qalar. Bu sözlər mənim deyil. Mənim olsaydı bu cür olmazdı. Bu cümlələr sənsən. İstəyirsən inan, istəyirsən yox. Gəl biz olaq. Ətraf üçün yox, bizim üçün. Bizi bir bədən halına gətirən, səni mənə verən, məni isə bu gözəl vəzifəyə layiq görən. O, yəni Allah üçün. Bir olaq.